22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Rusiya Ermənistanı tərk etməyəcək. Bu faktdır. Ona görə də onu Ermənistandan necə qovmaq barədə düşünmək belə təhlükəlidir. Amma siz bunu fərqli, gözəl şəkildə edə bilərsiniz. Axaras xəbər verir ki, bu sözləri özünün Telegram kanalında yayımladığı yazıda erməni blogger İşxan Verdiyan qeyd edib. Verdiyan Ermənistanın Rusiya ilə bərabər hüquqlu deyil, ancaq vəssal münasibəti qurduğunu bildirib. Stat, Rusiyanı qovmağa ehtiyac yoxdur, amma onun hegemonluğunun aradan qalxmasına əmin olmalıyıq. Ermənistan diqqət yetirməli olduğu məqsəd Rusiya ilə sağlam tərəfdaşlıqdır. Hələ ki, belə əlaqələr yoxdur. Çünki Ermənistan Rusiyanın ümumiyyətlə tərəfdaşı və ya müttəfiqi deyil. Onun tam vassalıdır. Rusiya ilə Ermənistan arasında bərabər hüquqlu münasibət yoxdur. Ona görə də Ermənistan Rusiyanı necə sıxışdırmaq barədə deyil, bu haqda düşünməlidir deyə İşxan Verdiyan bildirib. Blogger Ermənistanın Rusiyadan qurtuluş yolunun yalnız qonşularla normal münasibətlərdən keçdiyini qeyd edib. Stat, Ermənistan yalnız qonşularına, münasibətinə yenidən baxarsa, bunu edə bilər. İqtisadiyyatın və təşkilatın şaxələndirilməsi həl yoludur. Azərbaycanla münasibətləri normallaşdıran Ermənistan onunla tez bir zamanda hər cür iqtisadi əlaqələr qurmaqla Rusiyanı əsas təzyiq alətindən məhrum edə bilər. Əgər Türkiyədə işə qarışsa, o zaman Rusiya diktator mövqeyini tamamilə itirəcək və bazarın bərabər hüquqlu iştirakçısına, vicdanlı tərəfdaşa çevriləcək. Amma indi bunu etmək qeyri-mümkün görünür. Çünki Ermənistanda türkofobiya bütün mümkün üsullarla Rusiya xüsusi xidmət orqanlarının kabinetlərində işlənib hazırlanmış. Sırf ermənilər üçün nəzərdə tutulmuş ideologiya ilə becərilir və onlarla düşmənçilik etməməyin mümkün olduğunu xalqa izah etmək çox çətin olacaq deyə İşxan Verdiyan bildirib. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikrinizi şərh bölməsində qeyd etməyi unutmayın.